Çox təşəkkürümüzü bildiririk Cavidan. Çox minnətdarıq dəyərli bizim sənətkarımız Mübariz Tağıyevə buradan salamlarımızı, sevgimizi göndəririk. Çox sağ olsun. Cavidan da bax belə gözəl şəkildə ifaya görə. Hörmətli izləyicilərimiz, proqramımız öz axarı ilə davam edir və diqqətinizə çatdırmaq istəyirik ki, proqramın əvvəlində də qeyd elədik, az əvvəl Günar da qeyd elədi. İnci Psixoloji Rehabilitasiya Mərkəzinin rəhbəri Ramidə Oktay qızı bugün bizim qonağımızdır. Xoş gəlmisiniz. Sabahınız xeyir olsun. Xoş gəldik. Xoş gəlmisiniz. Həmçinin sizin evi çox qəşəng keçir, həqiqətən. Bu dəfə ayrıca bir qəşəng olacaq. Çünki artıq bütöv bir Qarabağ qayıdıb bizə. Bəli. Qaydaşımız mübarək. Sizin də gözünüz aydın olsun. Siz də ilk təəssüratlarınızı istəyərdik bölüşəsiniz. Mənim yadımda olduğu qədərini biz sizinlə 5 noyabrda görüşmüşdük. O zaman qızğın müharibələr gedirdi və biz o müharibənin şiddətindən, qorxularından danışmışdıq. Amma çox az keçdi bir. 5 gün sonra biz artıq 10 noyabrda qələbə qazandıq. Çox şükür. Bunu biz şəhidlərimizin səbəbinə qazandıq. Onların qanı bahasına qazandıq. Onların ailəsinə buradan başsağlıq veririk ilk öncə. Onların ruhu qarşısında baş əyirik, qazilərimizin ruhu özlərinin qarşısında baş əyirik ki, onlar bizim vətənimizin bütövləşməsində əvəzsiz əməyi olan bir insanlardır. Və buna görə Ali Baş Komandanımızı təbrik edirik və bizə bu gözəl sevgini yaşatdığına görə çox sağ ol deyirik. Cümlə Azərbaycanı təbrik edirik. Gözünüz aydın olsun. Gözünüz aydın olsun, həqiqətən də. Və artıq hər birimiz məğrur və qürurluyuq. Eynən. Bayaq da biz qeyd elədiyimiz kimi, bugün biz uşaqlarımızdan danışacaq. Sağlam gələcəyə doğru düzgün fərdlərin yetişdirilməsi. O bir söz var ki, bir örüb mindirləri. Çox şükür ki, Azərbaycan günü gündən inkişaf eləyir, eyni zamanda daha da gözəlləşir. Təbii ki, günü gündən daha da çox yaxşılaşır hər şey, şükür Allaha. Və artıq bütöv bir Azərbaycan şəklində, nəhayət ki, illərin həsrəti sona çatıb və eyni zamanda günü gündən də yeni körpələrimiz də olur. Və müəyyən qədər hamilə xanımlarımızdakı həmin o müharibə dönəminin stressləri birbaşa olaraq həmin o yeni doğulmuş körpəyə yansıyır. Və həmin o körpə də müəyyən qədər ildən ilə daha da həmin o psixoloji faktorlar üst-üstə gəlir. Bunun gələcəkdə hər hansı bir fəsad ola bilərmi onlar üçün? Mən düşünürəm ki, 2020-ci il bizim üçün nə qədər sevindirici bir il olsa da, o qədər də biraz ağırlığı ilə insanlar da psixoloji müəyyən travmalara səbəb oldu. Bəli. Burada bizim iki düşmənimiz var idi. Bir düşməni çox göz görə görə onu dəf etdik, amma ikinci bir düşmənimiz göz görünməyən düşməndir və hər bir qapını döyəcək qədər güclüdür düşünürəm. İlk olaraq qeyd etməliyəm ki, biz burada təmizliyə və məsafəni gözləsək, müəyyən mənada pandemiyanın daha yüngül keçirdə bilərik və uşaqlarımıza çox da təsir eləməyər. Ən çətin dönəm hamilə qadınlar üçündür qeyd etdiyimiz kimi və onlarda stres, travma, qorxu, həyəcan, təşviş pozuntuları daha çoxdur və düşünsək ki, ailədə olan əskərlər, qazilər, onlarda posttravmatik stres pozuntusu deyirik biz sonra müharibədən və pandemiyadan sonraki dövrdə. Zaten keçən dəfə də bunlardan danışmışdıq. Bu kimi problemlər demək olar ki, psixoloji problemlərlə yanaşı nit qüsurlarına belə təsir edəcək və uşaqların istər dünyaya gəlməsində, istər nit inkişafında, istər onların bir şəxsiyyət kimi formalaşmasında müəyyən təsiri olacaqdır. Müharibəni çox şükür qalibiyyətlə qeyd etdik. Bu, gözəl bir hissdir, qürur bir hissidir. Hər bir uşaqlara üzü açıq, alnı açıq söylənəcək, sevinclə söylənəcək, ifadə olunacaq bir hissdir. Sevinc müəyyən mənada o qorxularımızın üstünü basıracaq, Loru dildə desəm. Amma pandemiya uzun müddət davam etdiyinə görə bu biraz təbii ki, problemlər yaradıb artıq. Bugün uşaqlar mövzusu olduğuna görə və bizim mövzunu yemə pozuntusu, yuxu pozuntusuna salmamız da təsadüfü deyil. Bugünləri daha çox uşaqlarda biz onlarla rast gəlirik. Bunların da ilkin səbəbi elə hamilə qadınlardan başlanır. Ümumiyyətlə, uşaqlarda yaranan istər psixoloji, istər fiziyoloji, istər nevroloji problemlərin daha çox faizi ananın hamiləlik dövründən başlayır. Çünki hamiləlik dövrü, ana hansı hissləri keçirirsə, hansı stramatik vəziyyətlərdə olursa, hansı ümumiyyətlə, əhval-ruhiyyədə olursa, o cür də övlad dünyaya gətirir. Və bunda da təbii ki, ana diqqətli olmalıdır ki, mən ana olarkən hazıram. Yəni, bu hamiləliyə hazıram. Mənim özümün iştaham necədir? Mənim özümün yuxu vəziyyətim necədir? Çünki ana hamiləlik dövründə hansısa bir yuxu pozuntusuna rast gəlinərsə, mütləq uşağında o rast gəlinəcək. İştahsızlıq varsa, yemə bir problemi yaşayırsa və yaxud da elə öz uşaqlığından belə yeməsində problem varsa, deməli ki, o ana əziyyət çəkəcək övladına yemək yedizdirməkdə. Bu nüanslara diqqət yetirilsə, mən elə gəlir və ailə vəziyyəti çox önəmlidir. Hamilə qadının ətrafındakı olan insanlar, ona dəstək olan insanlar, hansı vəziyyətdə ona kömək edirlər.
Ananın sevdiği yeməklər nədir? Onlar təklif olunmalıdır və məcburiyyət olmamalıdır burada. Ana ailə vəziyyəti dediyi bayaq. Bəli, bəli. Günümüzdə çox təəssüf ki, indi sözsüz ki, hər birimizin istəmədiyi bir halda, amma çox təəssüf ki, günümüzdə boşanmaların sayı hədsiz çox artıb. Çox təəssüf hissilə qeyd edirik bunu. Amma bu halda bu boşanma zamanı ən çox ziyan görən məsələn uşaqlar olur, düzdürmü? Yəni atanın, ananın qərarının belə deyək, əziyyətini məsələn uşaqlar çəkir. Belə olduğu təqdirdə daha çox hallarda Azərbaycanda ayaq mental dəyərlərimizə görə daha çox hallarda uşaq valideyn olaraq anada qalır. İstər nə qədər də bütün hüquqlar, vəzifələr, öhdəliklər bərabər olmuş olsa belə, yəni daha çox anada qalır. Çox nadir hallarda da qalır. Yəni belə olduğu halda da uşaqlardan gələn real qəbul eləyək ki, biz hətta hüquqşünasımızla da bu mövzunu danışmışıq ki, çox təəssüflər isə qeyd edirik ki, uşağı bir silah kimi sanki istifadə edirlər. Yəni ümumiyyətlə bu hadisələr zamanı, boşanma zamanı valideynlər necə davranmalıdırlar ki, uşaq minimal ziyan görsün. Burada təkcə uşaqlar ziyan görmür. Amma gəlin bunu doktor reklamdan sonra qeyd edirik. Olar mı? Keçid alar reklamlara qayıtdıqdan sonra baxdıq. Geniş detallı şəkildə danışılacaq. Buyurun. Xüsusi sponsor ortoped vertebroloq doktor Yusif Zeynalov. Səhərin lideri tezdən oyan proqramı qaldığı yerdən davam edir dəyərli izləyicilərimiz və bugün biz uşaqlarımızın psixoloji durumlarından danışacağıq ki, psixologiya üzrə fəlsəfə doktoru, İnci Psixoloji Rehabilitasiya Mərkəzinin təsisçisi və rəhbəri Ramidə xanım Oqtay qızı ilə bir çox maraqlı nüansları biz sizinlə müzakirə edəcəyik. Şəhər telefonlarımız var. Şəhər telefonları vasitəsilə dəyişilməz əlaqə nömrəmiz var ki, 510-38-06 nömrəsi vasitəsilə bütün suallarınızı canlı efirə qoşularaq ünvanlaya bilərsiniz Ramidə xanıma. Aşağıda da qeyd olunacaq mütəmadi şəkildə. Qeyd olunur və eyni zamanda Ramidə xanımın özü ilə birbaşa olaraq əlaqə saxlamaq istəyirsinizsə və ola bilər ki, indi anonim saxlamaq istəyir problemini. Birbaşa olaraq məsələ aşağıda qeyd olunacaq Ramidə xanımın əlaqə nömrələri. Şəhər telefonları vasitəsilə 421-74-16 və 055-365-10-20 əlaqə nömrəsi vasitəsilə bütün suallarınızı verə bilərsiniz. Bayaq biz danışdıq, son dönəmlərin çox böyük problemi olan, eyni zamanda pandemiya dövründə hədsiz çox yayğın olan, çox təəssüf boşanma məsələsi. İndi onu araşdırsaq, böyük psixoloji cəhət, yəni böyüklərin psixoloji cəhətindən o çox böyük bir mövzudur həqiqətən ki, insanlar öz məsuliyyətini dərk eləmir və digər bu kimi şeylər, öhdəlikləri. Amma bu məsələdə daha çox bayaq da biz qeyd edirik ki, ziyan görən uşaqlardır. Və bu dönəmdə valideynlər nə etməlidirlər ki, uşaqlar ən minimal ziyanla çıxsınlar bu vəziyyətdən? Gəlin buna ilk olaraq belə baxaq. Boşanma dövrü olan insanlar 25-35 yaş aralığında olan insanlardır. İstər kişi burada da istər qadın. Hələ uşağı bir kənara qoysaq, demək ki, boşanma dövründə olan ailələrdə artıq şəxsiyyət pozuntusu baş verir. Çünki biz dediyimiz o ərgənlik və orta yaş nəsil dövrüdür. Əgər bu yaş dövründə müəyyən psixoloji problemlər baş qaldırır və onlar ailənin bir yerdə saxlanması üçün nə mübarizə aparırlar, nə mücadilə edirlər, nə də özləri üzərində olan hansısa bir səhvi problemi görüb də onu korreksiya eləmək istəmirlərsə, deməli burada artıq şəxsiyyətin ikiləşməsi, şəxsiyyətin pozulması gedir. Bunun da birinci olaraq cəmiyyətə mənfi təsiri var ki, əgər bir ailəni saxlaya bilməyən kişi, bir ailədə özünü doğrulda bilməyən qadın təbii ki, cəmiyyətin müəyyən hissələrində də istər iş yerində, istər müəyyən bir rəfiqələrinin yanında, kiminsə yanında özünü doğru dürüst apara bilməyəcək və bu da ətrafdakı insanlara birbaşa yansıdılacaqdır. Və bundan sonra da bunu istər təqlid vasitəsilə, istər də psixoloji cəhətdən uşaqlar özlərini mənimsəyirlər. İndi düşünün, bir boşanma ailə var. Biz bunlarla gündə demək olar ki, bir 5 dəfə, 6 dəfə rastlaşırıq ən azından. Daha çox elə müraciət edən də insanlarda, istər nitqində olan problemə görə, istər psixoloji problemi olan uşaqlar daha çox müraciət edir və ailələrə baxanda görürük ki, ata-ananın problemi üzündən uşaqlar ciddi bir şəkildə əziyyət çəkirlər. Ata-ana boşanıb, bir müddətdən sonra ata bunları yolda görəndə, ana ilə bir yerdə öc almaq, intiqam almaq, o kin-küdürət o qədər qəlblərində yaşayır ki, maşını sürür uşağın üzərinə, qorxu bir gəlmək istəyir, intiqam hissi var üzərində. Və yaxud da bütün günü hər iki uşaq kimdə olursa fərqi yoxdur. İstər bu Azərbaycan mental dəyərində olsun, istər xarici ölkələrdə uşaqlar 12 yaşına qədər məcburən anaların himayəsində qalmalıdır. Əgər ananın normal həyat tərzi varsa, işlə təmin olunma gücü varsa, yəni uşağa baxma gücü varsa və burada da ataların həzm edə bilmədiyi bir şey var. Mən aliment verirəm, ona görə uşağımı mütləq görməliyəm. Bunun özü bir məcburiyyətə çevrilir. Aparır ikinci ailə qurduğu ailəyə aparır uşağı. Orada yeni xanımın uşağa baskısı, nənənin, babanın, xalanın, bibinin uşağa qarşı ana haqqında dediyi fikirlər və yaxud da əksinə. Anada qalırsa uşaqlar, ana tərəfdən uşağın atasına qarşı olan münasibətinə. Burada insanlar
bir mənalı şəkildə dərk etməlidirlər ki, bu problem ata ilə ana arasındadır, ər-arvad arasındadır. Bunu, onsuz da uşaq mənəvi cəhətdən əziyyət çəkir, onsuz da uşaq bir tərəfli qalır, uşaqda itirilmə qorxusu, atılma qorxusu yaşayır və ikinci bir cəhətdən ata haqqında, ana haqqında hansısa bir mənfi fikrin söylənilməsi uşaqda artıq müəyyən başqa bir fikirlərə gəlmə şansı yaradır. Mən həmişə bunu qeyd edirəm, indi də qeyd edirəm ki, valideynlər düşünməlidir ki, bizim uşağımız bugün 6 yaşındadır, 1 ildən sonra 7 yaşında olacaq, 5 ildən sonra 10 yaşında, 12 yaşında olacaq və insanlar böyüdükcə dərk etmə formalaşır, analiz etmə qabiliyyəti ortaya çıxır. Demək ki, biz 12 yaşında uşağımıza nə isə deyə bilməyəcəyik artıq, nə isə söyləyərək bunun həqiqət olduğunu deyə bilməyəcəyik. Çünki o özü dünyanı normal şəkildə dərk edir və normal analiz edə bilir. Və bir müddətdən sonra bizim pis dediyimiz ataya həmin uşaq qayıdacaq, mütləq qayıdacaq. Çünki ödənilməyən tələbat var. Və yaxud da anaya da eyni şəkildə. Lap ola bilər, ana hansısa bir yola qulluq eləsin. Amma o uşaq üçün o ana anadır. Onun ödənilməyən tələbatı var, hissləri var. Ana ilə bağlılığı var, emosional bağlılıq deyirik biz burada. Bu mənada demək olar ki, ər-arvad öz münasibətlərini özləri həll etməlidirlər. Burada əhatəm, el qınağı, kim nə deyər anlayışı yox. Aydın şəkildə oturub bir-birinlə öz nöqsanlarını ortaya çıxartmalıdırlar və maksimum dərəcədə artıq bunlar bir yerdə yaşamaq məcburiyyəti kimi bir şeylər yoxdursa, mütləq ayrılmalıdırlar bir fikir olmalısa, yaxşı olar ki, dostcasına ayrılsınlar. Çünki artıq biz Avropaya inteqrasiya eləyirik, dünyaya inteqrasiya eləyirik və dünyaya da baxanda görürük ki, orada da ata-analar məhz uşaqlara görə dost qismində qalırlar. Sırf uşaqlar əziyyət çəkməsinlər deyə. Amma çox təəssüf ki, bəzi hallarda, bir çox hallarda bizdə biraz yanaşma bundan bağlı olaraq fərqlidir. Tərəflər boşanırsa, bir-birinə düşmən kəsilirlər. Bəli, bəli. Boşanmaq, bəzən, misal üçün, boşanan insanlar var ki, biri digərinə deyir ki, sən məndən ayrıldın, çıxdın, getdin, məni pərt elədin ətrafının aləminin içərisində. Axı, məsələ burasındadır ki, əgər mən gedirəmsə, demək mənim getməyimə səbəb olan amillərin sən də daxilsən. Demək, sən hansısa bir addım atmışsan ki, o mənim getməyimə səbəb olub. Demək, burada ürək qırıqlığı, demək, burada müəyyən incidilmələr və s. Hər kəs hər bir şey soyuq yanaşmır. Həssas insanlar var, insanların yanaşması fərqlidir. Düzdür mü, Ramidə xanım? Biraz müəyyən məqamlar var ki, orada incəliklərlə yanaşılması lazımdır. Boşanmaq iki insanın bir yerdə bədbəxt həyat sürməyindənsə, İki insanın ayrılıb gözəl dost yoldaş qalmağı mümkün ola bilər. Bəzən deyirlər ki, hələ dost yoldaş qalırsınızsa bir evin içərisində qalındı. Olmur. Bəzən görürsən ki, bir evin içərisində insanlar bir-birlərindən itpişik kimi yola gedirlər, amma ayrılandan sonra daha xoş münasibətlər var. Bu sizin nə yoxşur? Bəzən elə dostlar var ki, tez-tez görüşəndə bir-birlərini görməkdən bezirlər, amma arada sırada görüşəndə çox gözəl xoş münasibətlər olur. Bax, budur münasibət. Düzdür. Çünki burada ər-arvad münasibətləri qarışdırılır, ortaq məxrəcə gələ bilmirlər, kompromis olmur. Ər-arvadı, arvad əri anlamaq istəmir, başa düşmək istəmir, ailəyə müdaxilələr öz əksini tapır. İnsanların təkcə öz hissləri deyil. Bəzən biz özümüzə kənardan baxmağı bacarmalıyıq. Bunu ər də, arvad da bacarmalıdır. Və hər iki tərəf o sevgisini qoruyub saxlamalıdır. Mən deməzdim sevgisi. Rəhmətli Əbdüləlizadə deyirdi ki, sevgisi toya qədər olur. Toydan sonra artıq bu bir öyrəşməyə və hörmətə bağlıdır. Sevgisi müəyyən mənada parçalanır. İstər uşaqlara, istər ailənin müəyyən qayğıları olduğuna görə o alt şüura keçir. Biraz sevgisi mən bizim nəyə nəzərdə tuturam? Yəni, bu qarşı tərəf düşünəndə ki, bu insan mənim həyatımda olmasa, mən nə hiss keçirəm? Əgər görəndə ki, o insan həyatında sən olsa da olmasa da fərq eləmir, demək o artıq hər şey bitir. Amma sən, yox, o insanın sənin həyatında bir yastıda baş qoymağını istəyirsənsə, demək o sevgi istəyəmişə də var. İnsanların o ən incə bilə ruhları oxşamalıdır. Bir-birini görərkən üzlərində təbəssüm oyanmalıdır. Gözündə bir qığılcım olmalıdır. Əgər bunlar sönübsə artıq və heç bir şəkildə siz bir yerdə yol gedə bilmirsinizsə, burada artıq ayrılmaqdan söhbət gedə bilər. Amma məsələ ondadır ki, Nazir bəy, bu günləri bir növ boşanma paltarlar kimi dəbə minib. Bəli. Yəni, çox sadə bir şəkildə. Baxırıq ki, səbəbsiz mən boşanma üzrə, belə deyək də, müəssisələrdə bəzən çox oluram. Orada çox vaxtı incəliyində baxa bilirik ki, səbəb yoxdur, ortaq bir səbəb göstərə bilmir. Sadəcə olaraq yola getmirəm. Yola getməmək üçün bir kompromisiya gəlmək lazımdır, bir anlaşmaya gəlmək lazımdır, bir dəstək almaq lazımdır. Bu da yoxdur çox vaxtda. Ola bilərmi ki, son zaman, misal üçün, xanımlar da bəzi hallarda, təbii ki, istisnalar var burada, biraz dominantlıq eləmək istəyirlər.
Mən dominantlıq deyə bilməzdim. Düzdür, mən feministəm, amma burada feminizmi ortaya qoymayacağım. Yəni, burada mən real bir psixolog kimi nəzəriyə baxıram məsələyə. Bilirsiniz, dominantlıq o zaman qadınlarda yaranırkən artıq baxır ki, kişi evi idarə edə bilmir, kişi evdə müəyyən sözü keçə bilmir və yaxud da müəyyən bir şeylərdə özünü toparlaya bilmir. O zaman qadın məcburən o yükü çiyninə alır. Həm də yükü çiyninə alır. Bilirsiniz, əgər bir ata evdə yatır, ana uşağı məktəbə aparır, məktəbdən gətirir, hazırlıq müəllimləri ilə danışır, onun problemlərini həll eləyirsə, evin bazarlığına, belə deyə, soyuducunu açarkən orada bir yiyəcəyin bir olmadığını görüb, düşünür və bunun dalınca qaçmağa çalışırsa, artıq bu dominantlıq avtomatik olaraq xanıma keçməlidir, məcburən keçir. O zaman demək, burada bir boşluq var və bu boşluğu yaradan bəyin özü yox, onun ailəsidir. Nəyə görə? O da var. Çünki ailəsi, bu bəy ailə həyatı qurdu, qurmamışdan öncə onu hazırlamalı idi ki, sən ailə qurduqdan sonra sənin öhdəliklərin var, məsuliyyətin var. Və sən öz məsuliyyətini dərk eləməlisən. Hər bir qadın istəyər ki, onun yanında olan bəy o qədər güclü olsun ki, qadın müəyyən öhdəlikləri var ki, o öhdəliklərini yerinə yetirsin. Amma qadın o öhdəlikləri öz üzərinə götürdüyü təqdirdə artıq orada çox təəssüf ki, bəyin o ailədə öz nüfuzunu da itirməyinə gətirir, çıxarır. Əlbəttə, o da var. Amillər çoxdur burada. Boşanma üçün səbəblər çoxdur və onları incələsək, bu bir dastana sığar deyim. Amma yenə də görürsünüz, burada hər şey ailəyə gəlib dirənir. Yəni, deməli, ailənin yanaşması, ailənin müdaxiləsi, ailənin səhlənkar olması, ailənin dəstək olmaması və yaxud da aşırı dəstək olması gətirir müəyyən mənada insan şəxsiyyətin pozuntusuna gətirir və çıxarır. İstər bu 6-7 yaşında olsun, istər də 30 yaşında olsun, fərqi yoxdur. Ona görə valideyn olarkən biz emosional cəhətdən yanaşmayacaq övladlarımıza. Sırf bunların gələcəkdə qarşılaşacağı problemlər, o problemləri aşma həddi, bunlar özlərini necə ifadə edəcəklər, sərbəst həyat tərzi qazana biləcəklərmi, özlərini necə idarə etməlidirlər, özləri üçün qazanc mənbəyi olaraq, iş mənbəyi olaraq harda görmək istəyirlər, bu kimi bir şeylərə dəstək olmalıyıq. Amma bu günləri uşağın yerinə danışan valideyn, yəni uşaqdan soruşursan adın nədir? Anası deyir, anar. Uşağın neçə yaşı var? Müraciət edirsən uşağa ki, sən artıq böyük oğlansan, özün deməlisən. Ana başlayır, müdaxilə edirsə, baxın, artıq problem burdadır. Problemi buradan yanaşmaq lazımdır. İmkan vermir, yaşasın uşaq. Bəzən valideyn elə başa düşür ki, bu uşağını sevir. O sevgi deyil, əzizlərim. O əksinə, uşağın gələcəyini siz, belə deyək, uçuruma aparırsınız. Olmaz. Aşırı qayğı, aşırı laqeydlik, aşırı səhlənkarlıq şəxsiyyət pozuntusuna və ailənin təbii ki, dağılmasına gətirib çıxaran amillərdir. Bir çox nüanslar var, doktor. Biz ümumiyyətlə bugün əslində uşaqlarda yuxu pozğunluğu, iştahsızlıq məsələsini müzakirə edəcəkdik, amma söhbət hardan-hara gəlir. Bundan danışanda da mövzunu dəqiqləşdirin. Deyirəm ki, doktor, biz efirdə deyəcəyik, anonslarda bu yayımlanacaq ki, və bunu danışırıq. Efirdə tamamı başqa məsələ. İştahsızlıq da əslində psixoloji bir faktordur, yoxsa necə? İştahsızlığı təkcə biz, bəli, buna biz yemə pozuntusu və yuxu pozuntusu deyirik. DSM-5-də də bu özünü göstərir. Düzdür, DSM-5-ə görə ana açıqlamalar böyüklərdə daha çox patoloji vəziyyətdə görülür. Uşaqlarda patoloji vəziyyət görülmür. Əgər bir ana övladında yuxu pozuntusu və iştahsızlıq yemə pozuntusuna rast gəlirsə, mütləq bunun birinci pediatrik tərəfi və nevroloji tərəfi vardır. Onları yoxlatmalıdır. Əgər nevroloq, pediatr uşağı yoxlayır və baxır hər şey qaydasındadırsa, orada problem yoxsa, biz o zaman psixoloji problemə yanaşacaq. Yəni problem kimi psixoloji olaraq baxacaq. İlk olaraq qeyd etdiyimiz uşaqlarda yuxu pozuntusu qeyd edək. Lap körpə yaşından, hətta anadan olduqdan artıq 40 günlüyündən belə mütləq analar uşaqların yuxusuna diqqət yetirməlidirlər. Pediatrlar da onu başa salır ki, oğlan uşaqları istini sevmədiyinə görə biraz daha sərin yerdə olmalıdır. Ümumiyyətlə, uşaq yatmazdan öncə onun psixologiyasına belə təsir eləyir. Havalı otaqda yatması, temperaturun qaydada olması, geyiminə nəzarətin olması, yeməyin, qidanın yəni qəbulu mütləqdir. Normal qaydada olmalıdır. Və standart bir yuxu qaydalar var. Uşaqlardakin, tutakin, axşam saat 10-a qədər uşaqlar yatmalıdır. Bu bir mənalı şəkildə 10-11 yaşına qədər davam etməlidir. Biz bəzən olur ki, ana deyir ki, yatır, vaxtında yatır. Bir gün 9-da, bir gün 11-də, bir gün 12-də. Əgər uşaqda qeyri-stabil yuxu vaxtı varsa, deməli, onda yuxu pozuntusu yaşayacaqdır. Biz stabil vəziyyətə salmalı, tezdən də oyanmasına imkan yaratmalıyıq uşaqların. Çünki qayda odur ki, uşaqlar nə qədər öz vaxtında yatır, vaxtında oyanarlarsa, yuxu pozuntusundan az rastlaşacaqlar. Yuxu pozuntusuna səbəb uşaqlarda daha çox nevrolojidir. Biz onu daha üzərində çox dayanmırıq. Bir-iki texnika
da var ki, onu valideynlərə veririk. Əgər onunla düzəlmirsə, mütləq şəkildə nevroloqa müraciət eləmələri şərtdir. Amma qida pozuntusu burada daha çox psixoloji tərəfləri görülür. Artıq bir yaşından sonra biz bilirik ki, uşaqların qidasına əlavə qidalar daxil olur, uşaqlar sərbəst yeməyə meyilli olur və müxtəlif formalarda yeyirlər. Burada da bir neçə forma var ki, yenə valideynə gəlib dayanacaq. Uşaqlar yemək yemək istəmir və yaxud da yemək yeməzdən öncə bizim yemək dediyimiz bir şeyin altında nələr dayanır? Bir uşaq peçeni yiyirsə, şirin çay içirsə, əlavə qidalar qəbul edirsə, deməli ki, bunun standart yemək yemə vaxtlarında uşaq yemək yeməyəcəkdir. Bəli. Bəzən olur ki, ikinci bir etap, bəzən valideyn özü ac olduğuna görə və özü intuitiv olaraq hiss edir ki, mənim uşağım ac ola bilər və davamlı olaraq uşağa yemək yedirmək məcburiyyətində qalır. Biz çox vaxtı götürürdük, ənənə bir üsul var idi. Nənə babanı oyuna qatırdıq, ay samolyot gəldi, ay bu belə oldu, o elə oldu, uşağı it eləyirdik, müəyyən bir vəziyyətlərdə heyvanlar radar çəkirdik səslə. Bunun isə doğru düzgün deyil. Uşaq öz yemək yemək vaxtında yiyəcək o yeməyi. Sadəcə olaraq, ana istəyir ki, uşaq saat 11-də yemək yesin. Ana istəyir ki, uşaq saat 3-də yemək yesin. Axı, bu nə dərəcədə düzgündür, Andı xanım? Xeyr, o düzgün deyil, onu qeyd etmək istəyirəm. Və yaxud da çox zaman nə ilə rast gəlir? Azərbaycan çox dəhşətli bir şeylərdir. Anaya deyirik ki, uşaq nə qədər yemək yeyir? Tutaq ki, 3 yaşında uşaq gətirir, 4 yaşında uşaq gətirir. Bir dolu qabı qoyuram, uşaq bunu yeməlidir. Və yaxud da yedizdirir ana. Necə yedizdirir? Qoyur qəşəng telefonu qabağına, planşeti qabağına, orada müəyyən bir cizgi filmi və uşağı istədiyi qədər yemək yedizdirir. Bilir. Və ana özünü çox rahat və xoşbəxt hiss edir ki, mənim uşağım yedi və doydu. Amma indi gəlin baxaq, biz insanlar bayaqdan boşanmadan danışırıq və burada hələ qətilləri desək, burada biz insanların törətdiyi müəyyən hadisələri desək, duyğusuzluğun azalması, yəni insanlarda duyarsızlaşma hissinin formalaşması. Bunun ilkin səbəbi həm birbaşa o qidalardan başlayır. Yəni bizim bildiyimiz lamisə duyğularımız var, barmaqlarımızda. Bədənimizin müəyyən hissələrində bizim proprioseptiv duyğularımız var, intraseptiv duyğularımız var, vestibulyar aparatımız var. Bunlar hər biri çöldən, xaricdən gələn informasiyaları bizim bədənimizə və başımıza ötürürlər. Biz uşağa artıq o filmi qoyub izlədərkən burada duyğulardan söhbət gedə bilməz. Duyğular artıq ölmüş vəziyyətdə olur. Uşaq nəyi yediyini və necə yediyinin, hansı dadda yediyini itirmiş olur artıq burada. Baxın, görün, hardan qaynaqlanır bu. Ona görə ana bir dolu qabı yedizdirə bilir uşağı üçün. Aydındır. Ən diqqət ediləcək məsələlərdən biri budur. Aydındır, Rəmdə xanım. Gəlin, zəngimizi qoşaq. Sualı var izləyicimiziz. Rəhlə xanım. Sabah xeyir olsun, Rəhlə xanım. Alo. Sabah. Alo. Efirdə. Doktor, sabahınız xeyir. Sabahınız xeyir. Doktor, sabahınız xeyir. Sabahınız xeyir. Buyurun, sualınızı eşidək, zəhmət olmasa. Doktor, bizdə evdə uşaq körpə ay yarımlıqdır. Elə bil ki, bu uşaq heç cür yatmır da. Məsəl üçün, bax, yeməyini veririk ona, bezini dəyişdiririk, amma yatmır ki, yatmır. Yumur gözünü 10 dəqiqədən sonra ayılır, yumur gözünü 10 dəqiqədən sonra ayılır. İnanın, səhəri biz o tökülməsəli bir gözü açırıq. Biz onun üçün neyinlik, mən bilmirəm. Çox xahiş edin, bizə bir kömək eləyərdiniz ki, ona nəsə verir ki, heç olmasa gecə 1-2 saat yatsın. Allah saxlasın balanızı. Ay yarımlıq uşaq, belə başa düşdüm. İki tip uşaqlar var. Sinirli və sinirsiz uşaqlar var. Bəzən bu sinirli uşaqlar elə anadan gəlmə olur. Mütləq burada diqqət yetirmək lazımdır ki, ananın özünün hamiləlik dövründə yuxu vəziyyəti necə olub? Buna diqqət yetirmək lazımdır. Bəzən analar deyir ki, mən hamiləlik dövründə çox rahat yatırdım və yaxud da çox yatırdım. Əgər bir ana çox yatıbsa, deməli onun uşağında yuxu problemi yaşana bilər. Və bir ana öz yuxusunu davamlı olaraq tam almayıbsa, bunun da uşağında ola bilər. İkinci bir hal, siz ilk olaraq nevroloq bir müdaxiləsi etdiniz uşağınıza, yəni nevroloqa aparın. Baxsın, əgər uşağınızda heç bir nevroloji, pediatrik problem yoxdursa, deməli sizin uşağınız bu tipli uşaqdır artıq. Buna öyrəşmək lazımdır. Az yatan, əksinə, valideyn dedi ki, az yatan. Bu deməli sinirli uşaqdır. Sinirli uşaqlar daima ağlayan, daima hərəkətli olan, həddindən çox, belə deyək, elə körpə vaxtlarından, aylıqlarından belə hərəkətliyi sevən, səs-küyü sevən və sinirli, belə deyək də, sinir sistemi oyaq olan uşaqlardır. Artıq bunun, deyim ki, çarəsi yoxdur. Burada biz uşağa yuxu dərmanı verə bilmərik, hansısa bir müəyyən antidepresant kimi və yaxud da yuxu gətirici dərman verə bilmərik. Mütləq bir nevroloq müayinəsi götürsünlər və
bu vəziyyətdə diqqətə çatdırım ki, əgər sizin uşağınız yatan uşaq deyilsə, mütləq anaya kömək lazımdır, dəstək lazımdır ki, uşağı müəyyən saatlarda kimsə saxlasın, ananın özünün psixoloji vəziyyəti pozulmasın yuxusuzluqla bağlı. Bəli, bəli, mütləq, mütləq, bəli. Mütləqdir, çünki yenidən sinirin olması üçün istər belə çaylar olsun, düzdür. Ən əsası yuxudur. Dəyərli Rahilə xanım, sualınız cavablandırıldı, amma nevroloq belə bu dəqiqə çox təəssüf ki, işinin peşəkarını tapmaq çox çətindir. Ona görə birbaşa olaraq məsələ Ramidə xanıma müraciət edir. Ramidə xanım sizi düzgün istiqamətləndirəcək ki, əlaqə nömrəsini qeyd eləmək istəyirəm. 055-365-1020 055-365-1020 telefonları vasitəsilə Ramidə xanım Oktagızın əlaqə saxlayıb bütün nevroloji, eyni zamanda psixoloji problemlərini sən bağlı doğru ünvanı məsələ Ramidə xanımdan öyrənə bilərsiniz. Və mən nəyi qeyd eləmək istəyirəm? Valideynlər ümumiyyətlə öz uşaqlarında nə zaman, hansı situasiya zamanı psixoloji pozuntunun və yaxud da psixoloji dəyişikliyin fərqinə vara bilər? Artıq bir yaş yarımında biz atipik uşaqları müəyyən edirik ki, o uşaqlarda müəyyən əlamətlər var. Autizm sindromlu uşaqlar ola bilər, psixi inkişaf ləngiməsi olan uşaqlar var. Uşaq serebral iflici də artıq bəllidir, görülür. Bir yaş yarımından müəyyən bir vaxtdan sonra bilinir bu. Amma daha çox 2 yaşında bir valideyn uşağında komandaların olmadığını görərsə, komandalar dediyimiz nədir? Uşaq evdəki səslərə düzgün reaksiya vermir, evdəki insanları tanıma qabiliyyəti azdır. Qardaşı, bacını, atanı, ananı, onlarla emosional bir kontakta girə bilmir. Yəni, burada empati hissi deyirik biz. Empati hissi qurmursa, tək oynayırsa, dediyimiz kimi qidasında pozuntu varsa, yemək istəmirsə, yeməyə heç bir şəkildə yaxın gələ bilmirsə, bu zaman özünü mütləq psixoloqa müraciət eləmək lazımdır. Çünki psixoloji olaraq müəyyən texnikalar var və bir də belə deyək, psixoloji oyunlar var ki, yemə qaydasını uşaqlara biz öyrədirik. Çox maraqlıdır. Orada istər oyuncaqlar vasitəsilə öyrədilir. Daha çox bu 6-7 yaşlı uşaqlara öyrədilir. Amma bir ana psixoloji və pedagoji dəstək ala bilər ki, uşağına yemə pozuntusu olan uşağına hansı şeyləri evdə edə bilər, mənimsədə bilər. Empati hissi qura bilmirsə, nitqində zəiflik varsa, müəyyən hərflərin səslənməsində bir problem yaşayırsa, bu zaman ana diqqətli olmalıdır. Uşağı danışmaqda çətinlik çəkir, hər bir şeyi əllə göstərir. Uzun müddətli pampersdə qalırsa, bu uşaqlara biz bilirik ki, həm cinsi tərəfdən, həm psixoloji tərəfdən çox ziyandır. Hələ də əmziyi və butulkanı tərgizə bilmirsə, deməli, bunların bir psixoloji tərəfi vardır. Psixoloji dəstək alsa çox yaxşı olar. Neçə yaşında dəyişilmə, daha doğrusu, neçə yaşında tərk edilməlidir həmin o əmziklər? Əmziklər artıq bir yaşına qədər. Ümumiyyətlə, pediatrlar ümumiyyətlə əmziyi doğru düzgün qəbul etmirlər. Bir yaşına qədər amma əmziyin dayandırılması çox vacibdir. Çünki əmmə dövrü dediyimiz bir dövr var ki, bu uşağın sonradan nitkinə təsir eləyəcəkdir. Bir də uşaqlarda oral dövr var, aşağı kiçik yaşlarına, 1-2 yaşda artıq bu formalaşır. Əmzik əmən uşaqlarda oral dövr gecikir. Pampersli uşaqlarda oral dövr gecikir. Uşaq bezləri. Və bu sonradan uşaqlarda müəyyən bir pozuntuya səbəb olur. Bir yaşına qədər dayanmalıdır. Doktor, çox gözəl nüanslar qeyd elədiniz. Az əvvəl ümumiyyətlə bir nüans mənim çox diqqətimi çəkdi. Bəzən uşaqların özünə qapalı olmağı, tək oynamağı, ümumiyyətlə başqa digər uşaqlarla oynamamağı. Autizm sindromundan bəzən uşaqların o təkliyə meylini qarışdırırlar. Ola bilər ki, bu uşağın individual yanaşması. Daha hər kəs, mən də anam həmişə deyirdi ki, sən bir dənə məsələn otağa qoyurdum, bir dənə misal üçün bir oyuncağa verdim, saatlarla onunla oynayırdın, səsin də çıxmırdı. Axı, bu o demək deyil ki, mən autistiyim. Yox, amma bunu bəzən valideynlər bundan qorxurlar və çox təəssüf ki, bəzi qeyri-peşəkar mütəxəssis demək istəmirəm. Demək arasında mütəxəssis müraciət elədiklər təqdirdə sənin uşağında autizm sindromu var. Bu da artıq valideyn üçün birbaşı psixoloji problemdir. Bax, gəlin buna toxunaq. Ümumiyyətlə, dünya təcrübəsi göstərir. Son artıq 10 ildir ki, autizm spektr pozuntusu çox geniş yayılıb. Azərbaycanda da həddindən çoxdur. Demək olar ki, 4 uşaqdan artıq birində autizm spektr pozuntusu görülür və daha çox oğlanlarda görülən problemdir. Qızlarda daha ağır vəziyyətdə olur. Daha çox qızlarda Rett sindromu olur. Artıq o aradan çıxıbdır. DSM-5-ə görə onlar da autizm sindromuna daxildir.
Təkcə uşağın bir oyuncaqla, saatlarla oynaması bu uşağın autizm spektr pozuntusu demək deyil. Ümumiyyətlə, autizmdə belə bir şey yoxdur. Uşaq tək oyuncaqla oynayır. Oynasın, əgər normal uşaqdırsa, yaradıcı yanaşacaqdır. Ailədə ola bilsin, tək uşaqdır. Ana, ata işləyir, uşaq kiminsə himayəsində qalır. Bu normaldır. Və biz düşünsək ki, uşaq səhərdən axşama qədər bir otaqda qalmır. Autizmin özünün konkret 7 əlaməti vardır ki, onun 4-ü uşaqlarda görülürsə, burada valideynlər narahat olmalıdır. İlkin səbəblərdən biri uşaqların səslərə qarşı reaksiyası. Ya həddindən artıq yüksək səsli musiqi dinləyirlər, televizora baxırlar və yaxud da ümumiyyətlə musiqi səs eşitmək istəmirlər, zaman-zaman qulaqlarını tuturlar. İkinci, fırlanan əşyalara davamlı olaraq baxması. Bu evdə paltar yuyandı. Səsli ət çəkən maşınıdır, pilisosun işləməsidir. Davamlı olaraq bu uşaqlar onu eləyir. Oyuncaqların hər birini fırladaraq oynayacaqlar. Və bir də autizmlərdə ən çox görülən göz kontaktının, göz təmasının olmamasıdır. İlkin səbəb kimi birinci bunları götürürük. Uşaq heç bir halda baxmır. Nə valideynə baxır, nə bir kimsəyə baxır və əşyaya da baxmır. Eyni zamanda tiklərin olmasıdır. Çox zaman onu epilepsiyayla qarışdırılır belə, amma autizmin özünün əlamətləri var. Əlləri belə oynatmaq, yırğalanmaq, başını sirkələmək, saçını əlinlə oynatmaq, bunlar da autizm müəyyən əlamətləri sayılır. Və uşaqlarda duyğular çox zəif inkişaf edir. Onlar ata-ananı tanımır. Onu valideynlər daha gözəl hiss edirlər ki, hələ də mənə ata demir, hələ də mənə ana demir. Ata kimsə gələrkən ümumiyyətlə reaksiyaları çox zəifdir. O zaman artıq şübhələmək lazımdır ki, mənim uşağımda autizm spektr pozuntusunun əlamətləri var. Doktor, təbii ki, biz bugün ümumiyyətlə autizmi müzakirə eləmirik, sadəcə yeri gəldi deyə mən qeyd edirəm. Onda autizmlərə söhbət düşmüşkən bir nüansı da mütəvəmmütəq izləyicilərin istəyərdim ki, diqqətinə çatdırasınız. Autizm son belə deyək də, son 50 ildə, 100 ildə, 70 ildə bu yox idi demək olar ki, yox dərəcəsində idi, bəlkə də var idi, təhdük olardı. Bizdə yox idi. Bəlkə də dünyada var idi. Yaxşı, bizdə bu necə oldu ki, sürətli şəkildə artmağa başladı? 4 uşaqdan birində autizm sindromu bu gələcəkdə o genofonda təsir edə bilər hətta. Əlbəttə. Amma məsələ burasındadır ki, autizm bir formada inkişaf etmir. Autizmin müxtəlif növləri vardır ki, bu növlərə görə uşaqlar çox yaxşı reabilitasiya alırlarsa, zamanında reabilitasiya alırlarsa, istər nevroloji cəhətdən, istər psixoloji, loqopedik, fizioterapevtik cəhətdən, pedaqoji cəhətdən, o uşaqlar sağlam uşaqlardan çox az fərqlənərək, çox istedadlı uşaqlar ola bilirlər. Səbəb nədir? Doktor, bunu yaradan səbəb hələ bəlli deyil. Yəni, dünya səhiyyəsində hələ buna bir səbəb tapılmayıbdır ki, sırf səbəb. Amma səbəblərdən bir neçəsi göstərilir. Ata-ananın yaşlı olması, belə deyək ki, ananın güclü travma yaşaması, stres pozuntusu yaşaması, yəni hamiləlik dövründə yaşadığı problemlər. Müəyyən peyvəndləri bura misal gətirə bilirlər ki, peyvəndlərdən sonra bu problem daha çox aşkara çıxarılır. Ekologiyanın çirklənməsi, qida sisteminin eko vəziyyətdən dəyişməsi, bunlar hamısı yəni demək olar ki, təsir edən amillərdən biridir. Əlaqə nömrəmizi izləyicilərimizin diqqətinə çatdırmaq istəyirəm. 510-38-06 bizim əlaqə nömrəmiz. Hörmətli izləyicilərimiz, suallarınız varsa, dəyərli psixoloq üzrə fəlsəfə doktoru, İnci Psixoloji Rehabilitasiya Mərkəzinin rəhbəri Ramidə xanım Oktay qızına suallarını ünvanlaya bilərsiniz, dəyərli izləyənlər. Və bununla da yanaşı olaraq 055-365-10-20, 055-365-10-20 İnci Psixoloji Rehabilitasiya Mərkəzinin əlaqə nömrəsidir. Zəng vurub suallarınızı birbaşa. Çünki elə insanlar var ki, efirdə qeyd eləmək istəmirlər individual olaraq. Ümumiyyətlə, son dönəmlərdə belə deyək, təcrübənizə dayanaraq da, yəni hansı ki, müraciət edən patientlərə nəzərən insanlar, istər uşaq, istər böyüklər, nə kimi belə deyək, son hallarda hansı problemlərlə müşahidə edirsiniz, hansı problemlərlə müraciət edirlər? Valla, açıq onun konkret bir tərəfi yoxdur, daha çox alıb. Daha çox alıb uşaqlarda və böyüklərdə bu günləri, hansı ki, bizim böyüklərdə gördüyümüz həyəcan təşviş pozuntusu, biz yəni OKB deyirdik, bir də panik atak deyirdik, yəni obsesiv kompulsiv pozuntu. Pandemiya dövründə daha çox alıb, uşaqlar həddindən artıq çitizləşməyə başlayıblar, seçici olmağa başlayıblar, səbəbsiz ağlamalar başlayıb uşaqlarda, səbəbsiz gülmələr başlayıb. Bunların da hər biri müəyyən bir psixoloji pozuntuya gətiribdir. Daha çox bu dövrlərdə qorxu, həyəcan, təşviş pozuntusu biz müşahidə edirik. Bunun da bəlli bir səbəbi var. Pandemiya və müharibə dövrü bəllidir ki, bu təsirsiz ötüşməyəcəkdir insanlarda. İkinci bir səbəb isə, ikinci bir müraciət edənlər daha çox psixi inkişaf ləngiməsidir.
Psixi inkişaf ləngiməsi aşağı yaşlardan görülə bilər, amma bunu gecikdirən valideynlərdir. Bəzən olur, çox təəssüflə qeyd edəcəm ki, keçib gedəcək, uşaq da düzələcək, atam, nənəm, babam da belə olmuşdu, sənin özündə də bu olmuşdu və artıq 6 yaşına gəlir, uşaqları hələ də danışmır. Hələ də 5 yaşında uşağın özünə qulluq vərdişləri formalaşmayıb, çünki ana hələ də uşaq kimi baxır öz uşağına. Pampersdən çıxmayan analarımız bu dəqiqə daha çox əziyyət çəkirlər ki, biz uşağımızı pampersdən çıxarda bilmirik. Üzr istəyirəm. Ona uşaq bezləri, bəli, uşaq bezindən çıxarda bilmirlər. Bu da ciddi bir problemlərə səbəb olur, istər maddi cəhətdən, istər mənəvi cəhətdən. Psixi inkişaf ləngiməsi pedaqoji cəhətdən uşaqlara mənfi təsirini göstərir. Artıq ana baxır ki, uşaq məktəbə gedir, hələ də yazı yaza bilmir, dərs oxuya bilmir, hecalaya bilmir. Ümumiyyətlə anlayışlar formalaşmayıbdı. İnsanlar arasında münasibətləri aydınlaşdıra bilmirlər, analiz edə bilmirlər. Biz bilirik ki, insan həyatında analiz etmə çox vacib əmsallardan biridir. Bu, sırf təfəkkürlə bağlıdır. Əgər bir uşaq rəngi tanıya bilmirsə, deməli, orada meyvə seçimində, tərəvə seçimində də çətinlik çəkəcəkdir. İnsanlar arasında rənglərdə bəzən onu daltonik insanlar deyirlər, amma bunun daltoniklərin heç bir əlaməti yoxdur. Deməli, psixi inkişaf ləngiməsindən əziyyət çəkən uşaqlar rəngləri tanımadığına görə hər şeyi ağ və qara şəkildə bilirlər. Mən istəyirəm ki, psixi inkişaf ləngiməsi məsələsinə toxunaq, amma zəngimizdən sonra. Aha, buyurun. Nurə xanım, sabahınız xeyir olsun. Sabahınız xeyir. Sabahınız xeyir, buyurun. Sabahınız xeyir. Çox sağ olun, diqqət edib qoşuldum. Mən oğlum 5 ildə olub, 4 il tamam 5 ilində. O da nevroloqa aparmışdım. Deməli, aşırı dərəcədə hiperaktivlik, onun fonunda diqqət əksikliyi və nitq ləngiməyindən mən diaqnozu, yəni uşağımda problemi gördüm ki, bu uşaq nəsə qaydasında getmir. Ona görə biz bir mərkəz apardıq net mərkəzinə. Çünki bizə nevroloq dedi ki, adi baxçıya aparmaq olmaz. Çünki bu uşaq danışmır və orada tez bezəcək. Heç kim ondan danışmayacaq və heç kim araqıya girməyəcək. Çünki Ömərdə oğlum da adı Ömərdir. Allah bütün balaları qorusun. Bu problemi mən o qədər yaşamışam ki, mən sadəcə olaraq tərifləmirəm özüm. Allaha şükür olsun ki, bu sizi kimi kanallarda verirlər, gənc anaları marifləndirirlər. Mən tıxıya hiss edirdim. Məsəl üçün, oğlum göz kontaktı yox idi. Kiçik, böyük motorikası yaxşıydı. Məsəl üçün, maşın sürürdü, kimdə sörgənəndə tez təkrarlayırdı. Bacardığımız qədər iqruşqalardan alırdıq ki, baxım görüm nələri necə eləyir. Oxuyurdum, maraqlanırdım, amma yenə də azlıq eləyirdi. Kiçik motorikası çox azdı. İllürə xanım, şikayətiniz nədəndir? Tam olaraq sualınız nədir? Bax, məsəl üçün, nə edeyim, çox-çox üzr istəyirəm. 9 ay, 10 ay, 12 ay fərq. Çünki mən o mərkəzə aparandan sonra 2-3 ayda o 9 ay balansı bərpa elədi oğlu. Yəni, bizə orada ekiklə də etdirdim. Dedilər ki, yəni bunun əqli geri olsa, nə ləngimə olsa. Bu uşaq bu 9 aylıq müddəti 3 ayda bərpa eləyə bilməz. Mən itki açılmayıb. Amma bax, hamısı, hər şeyi tanıyır. Siz tez... Səsiniz kəsir gəlir, tam eşidə bilmirik. Konkret olaraq bir dənə sualı bir cümlə ilə. Çox-çox üzrəsə. Nitq ləngiməsinə səbəb. Nitq qaydasındadır, nitqi açılmayıb, nitqi nə vaxt açılacaq. Nə vaxt açılacaq nitqi? Çox sağ olun, Nurə xanım. Tam bilmədim, diaqnoz olaraq nə qoyublar. Mütləq valideynlər burada diqqətli olmalıdırlar. Hər hansı bir mərkəzə aparırlar, aparsınlar, hansı mütəxəssis yanaşmasını edirsə, birinci uşağın diaqnozu qoyulmalıdır. Diaqnozu qoyulduqdan sonra artıq onun problemi üzərində necə işləmək lazımdır, onu da aydınlaşdırmaq lazımdır. İndi xanım dedi, biz tam eşitmədik, bəlkə də səs qırıq-qırıq gəlirdi, dedi ki, diaqnoz qoyublar. Artıq 5 yaşı var, 6 yaşı var, nitq ləngiməsi varsa, bunun səbəb bir çox şeylər ola bilər. Psixi inkişaf ləngiməsində nitqin açılmamaq kimi ehtimalı yoxdur, bunu qeyd edim. Orada uşaqlar danışır, zəif danışır, ona loqoped dəstəyi olur ki, normal danışsın. Ola bilər, autizm spektr pozuntusunun əlamətləridir və yaxud da hansısa növünün əziyyət çəkir. Bununla bağlı nitqində problem ola bilər. Komandalar varsa, eşitməsi varsa, dünya təcrübəsi ona əsaslanır ki, mütləq uşaqlar danışacaq. Sadəcə olaraq onlara daha güclü dəstək və düzgün tərəfdən yönəlmək lazımdır. Yəni, istiqaməti dəqiq
bilmək lazımdır ki, bura hansı istiqamətdən müdaxilə etmək lazımdır. Bəli, bəli. Suallarını İlnura xanım, düşünürəm ki, sualınız Samilə cavablandırıldı, amma hər ehtimala qarşı ağlınıza bir sual qaldısa, işinin peşəkarı Ramidə xanım Oktayqızıya sizə müraciət edə bilərsiniz. Eyni zamanda psixologiya üzrə fəlsəfə doktoru, İnci psixoloji reabilitasiya mərkəzinin təşkilatçısı və rəhbəridir. Qaraqarayev metrosunun yaxınlığında yerləşir ki, 055 365 10 20 055 365 10 20 telefon vasitəsilə və yaxud da şəhər telefonları da var ki, elə birbaşa olaraq zəng edib suallarınızı və müraciətinizi eləyə bilərsiniz. Qısa bir reklam fasiləsi var. İzləyək, daha sonra yenidən qayıdacaq. Xüsusi sponsor: Ortoped vertebroloq Dr. Yusif Zeynalov. Dəniz küləklər oynadı, vəhşi fərəklər oynadı, yaşıl çəməndə dalğalar bu dip çiçəklər oynadı. Dəniz o mavi gözlü qız çaşdı tufanla oynadı, ürəklə canla oynadı, coşdu içindən qaynadı. Sən də tufanla oynama, sən də tufanla oynama, dəniz kimi coşma gülüm, gülüm, coşub içindən qaynama, coşub içindən qaynama, çox deyil bizim ömrün illəri. Bir gün oldu toy düğün, biz oturaq sən sədə, dəniz yoruldu büsbütün. Dəniz o mavi gözlü qız çaşdı tufanla oynadı, ürəklə canla oynadı, coşdu içindən qaynadı. Sən də tufanla oynama, sən də tufanla kimi coşma gülüm, gülüm, coşub içindən qaynama, coşub içindən qaynama, çox deyil bizim ömrün illəri. Sən də tufanla oynama, sən də tufanla oynama, dəniz kimi coşma gülüm, gülüm, coşub İçindən qaynama, coşub içindən qaynama, çox deyil bizim ömrün illəri, çox deyil bizim ömrün illəri, çox deyil bizim ömrün illəri. İlgar Xəyal repertuarından çox sevdiyim mahnılardan biri. Təşəkkürümü bildirəm, dəyərli dostum. Çox sağ ol, var ol, minnətdaram və hörmətli izləyicilərimiz, proqramımız öz axarı ilə davam edir. Minnətdarıq, təşəkkürlər. Və nəzərinizə çatdırmaq istəyirəm, bizim proqramımızın sponsorundan danışmaq istəyirəm hörmətli izləyənlər və diqqətinizə çatdıraq ki, Ortoped vertebroloq Dr. Yusif Zeynalov bizim proqramımızın təbii ki, xüsusi sponsorudur. Dr. Yusif Zeynalov Azərbaycan Respublikasının Dövlət Təhlükəsizlik Xidmətinin Hərbi Tibb İdarəsində çalışır və diqqətinizə çatdırıram ki, skalyoz cərrahiyyəsində çox peşəkar bir mütəxəssisdir. Skalyoz nədir? Bu haqda kifayət qədər biz geniş detallı şəkildə danışırıq və hər zaman da mütəmadi şəkildə izləyicilərimiz də məlumatlandırır ki, skalyoz varsa bunun üzərindən mütləq və mütləq vaxtında düşürməlidir. Çünki hansısa bir problemlərin olmağını istəmliksə, yaxınlarımızda, doğmalarımızda, əzizlərimizdə, özümüzdə fərq etməz. Skalyozu var və bu skalyozun aradan qaldırması da mümkündür. Və ümumiyyətlə, müasir implantlar əvvəllər müalicəsi imkansız hesab edən skalyotik deformasiyaların korreksiyasına imkan verməsi ilə yanaşı,
nə kimi üstünlükləri də vermiş olur. Mən bunları sizin nəzərinizə çatdırmaq istəyirəm. Dəyərli izləyənlər, cərrahi əməliyyatlar sonrası yalnız onurğanın kosmetik görünüşü deyil, eyni zamanda funksional bərpası və əməliyyat sonrası hərəkət məhdudiyyətinin olmaması, əməliyyat sonrası istənilən idman növü ilə məşğul oluna bilməsi, kiçik yaşlı uşaqlarda, onurğanın böyüməsi davam edən uşaqlarda əməliyyatın aparılmasının mümkünlüyü və ən əsası qızlarda əməliyyat sonrası hamiləlik və doğuşla bağlı heç bir məhdudiyyətin olmaması. Bax, bunlar ən vacib nüanslardır ki, nəzərinizə çatdırmış olduq. Gəlin, bərabər istəyək. Hal-hazırda Dövlət Təhlükəsizlik Xidmətinin Hərbi Tibbi Baş İdarəsində skalyoz əməliyyatları zamanı istifadə etdiyimiz implantlar ABŞ və Avropanın aparıcı implant istehsalçıları tərəfindən hazırlanmışdır. Bu implantlar ən ağır deformasiyaların düzəldilməsinə imkan verməsi ilə yanaşı, icra edilən cərrahi əməliyyatlar sonrası yalnız onurğanın kosmetik görünüşü deyil, eyni zamanda funksional bərpasını da mümkün edir. İnsanlarda əməliyyat sonrası hərəkət məhdudiyyəti olmur və əməliyyat sonrası istənilən idman növü ilə məşğul ola bilirlər. Bu implantların tətbiqi ilə kiçik uşaqlarda, yəni onurğanın böyüməsi davam edən uşaqlarda əməliyyatın aparılması mümkün olmuşdur. Bu, böyüməyə imkan verən sistemlərlə icra edilir. Semetli implantların tətbiqi yaşlı və osteoporotik insanlarda onurğa əməliyyatlarının aparılmasına imkan yaradır. Dəyərli izləyənlər, proqramımız davam edir. Bir daha diqqətinizə çatdırıram ki, psixologiya üzrə fəlsəfə doktoru, İnci Psixoloji Rehabilitasiya Mərkəzinin rəhbəri Ramidə xanım Oktayqızı bugün bizim qonağımızdır. Maşallah, bütün suallarımızı hər zamanki kimi çox gözəl şəkildə cavablandırır və sualımız var. Və sualımız var. Ümumiyyətlə, yemək pozğunluğu olan valideynləri, istər ata, istər ana, nə etməlidirlər övladlarına? Yeməklə daha çox analar məşğul olduğuna görə buradan üzümü tuturam analara. İlk öncə uşaqlarının yaşını nəzərə alsınlar və uşaqlarının hansı tip uşaq olduğunu mütləq bilsinlər. Çünki bizim uşaqlarımız isterik tiplər, sinirli uşaqlarımız var, sakit uşaqlar var, yeməyi normal qəbul edən, yeməyi meyilli və yeməyi meyilli olmayan uşaqlar var. Mütləq ana bunu birinci diqqət yetirməlidir və bu barədə özü bilgili olmalıdır. Əsas səbəblərdən biri, biz uşağımızın nə zaman acdığını fərqində olmalıyıq. Yəni, uşaq acarkən istər lap aşağı yaşlı uşaq olsun, nitqində hələ bir sözü olmayan uşaqlar və yaxud da böyük uşaqlar. Acarkən artıq müəyyən əlamətlərlə aclıqlarını bildirirlər. Deməli, biz o zaman uşaqlarımıza yemək təqdim etməliyik. İkinci bir məsələ, uşağı özü doyacaq bildiyi, yəni hiss etdiyi qədər yedizdirməməlidir ana. Bu gündə uşaqlarda 4, 5, 6 dəfə, 7 dəfəyə qədər yemək ola bilər. İkinci bir məsələ, analar düşünməlidir ki, bizim uşaqlarımız ancaq bizimlə bərabər süfrə arxasına oturmamalıdır. Ola uşaqlar bilsin, ümumiyyətlə, məsələn, deyirsiniz ki, uşaqlar öz reaksiyalarını verəcək də acanda. Bizdə, məsələn, mənim evladım belə bir göstərgi zəmək açmışam. O vaxtından göstərdi. Məsələn, digər necə göstərə bilər? Hər özünə individual. Ağlaya bilər, uşaq ağlaya bilər, tez-tez mətbəxə gedə bilər və yaxud da hansısa bir əşyanı ağzına atmaq istəyir. Bu zaman ana hiss eləməlidir ki, uşaqda aclıq hissi yaranıbdır. O zaman uşağı yedizdirməlidir. İkinci bir məsələ, mütləq ailənin dəyərləri var. Bəzi ailələrdə hələ də bu günlər o dəyərlər gözlənilib saxlanılır ki, bir masa arxasında ancaq oturarkən yemək yeyilməlidir. Uşaqlar üçün bu anlayış absurddur, olmaz. Uşaqlarının özünün yemək saatı var və o zaman yeməlidirlər. Və ana diqqət etməlidir. Əgər yeməkdən başqa evdə əlavə qidalar varsa, deməli bunların uşaqları acmaya bilər gün ərzində. İkinci bir məsələ, gördünüz ki, uşağınız heç nə yemir, ümumiyyətlə qidalanmaq istəmir. Heç bir uşaq 2 günlərcə, 3 günlərcə ac qalmayacaqdır. Mütləq onların bədən tələbatı var. Bədən tələbatına uyğun olaraq uşaqlar yemək tələb eləyəcək və uşaqlara çox az qida verilməlidir. Yəni, 2 qaşıq həcmində belə deyək. O 2 qaşıq uşağın mədəsinə kifayət edir və onların bir neçə saat, yəni 1-2 saat, 3 saat normal özlərini idarə etməsinə sərf oluna bilir. Və burada diqqətli olmalıdırlar ki, əgər biz uşaqlarımıza həddən aşırı yemək verməyə çalışacaqsa, bizim uşaqlarımızın kökəlməyə meyilli uşaqlar olacaq. Üçüncü bir məsələ, analar çox vaxtı başqa uşaqlarla birinci uşaq, ikinci uşağı müqayisə edirlər. Qardaşın çox yeyir və vaxtında yeyir, sən isə yemirsən. Və uşağı aşağılayaraq başqasını örnək olaraq onu yedizdirməyə çalışacaqlar. Bu müqayisə eləmək çox pis bir şeydir. Necə ki, bizim fərdi xüsusiyyətlərimiz var. Bir ailədə 5 uşaq olsa da fərdi xüsusiyyətə malikdir. Eləcə də uşaqların yemə və yemək vaxtı ona uyğun hesablanmalıdır qidası. Bir sual verəcəm. Öz övladın, neçə övladınız var? 4 övladınız var, maşallah. Bu 4 övladın, yəni ki, hər birinin özünün individual yanaşması olur.
Təbii. Yuxu ilə bağlı olaraq, istər qidalanma ilə bağlı. Bəli. Özünüz nə şəkildə reaksiya verirdiniz? Necə nələrə fikir verirdiniz? Düzdür, ola bilsin mənim mütəxəssis olmağım, yəni ixtisasçı olmağım buna kömək eləyir. Birinci, yuxu vaxtına hamısı üçün eynidir. Yəni yuxu vaxtı artıq bölünməzdir. Bütün uşaqlara biz şamil eləyirsək ki, eyni saatda yatmalıdırlar, bu bəllidir. Bunu o öz yerində saxlamaq lazımdır. Amma günorta saatlarında biri yatır, biri qalxmırsa, ona normal baxmalıyıq və baxıram da, mənim üçün o da problem deyil. Amma qida rejimlərini hətta bir də görürsünüz ki, özləri nə isə hazırlamaq istəyir. Artıq üçü böyüdür, onlar özləri özlərinə qulluq eləyə bilirlər. Hə, 11-12 yaşlarında tam sərbəst şəkildə istədiyi yeməyi bişirə bilirlər. Mən ona mane olmuram. Çünki o onların orqanizminin, beyninin istədiyi bir yeməkdir. Ola bilər bizim evdə mənim çox sevdiyim bir yemək hazır olsun, amma uşaq onu istəmir. Mən ona məcbur eləmirəm, heç vaxt məcbur eləmirəm, hətta körpə yaşından. Və uşağın yeməyini özünün qarşısına qoymaq lazımdır. Artıq bir yaş yarımından sonra. Bu incə motorikanı işlədir, göz təmasını çoxaldır, diqqət əskikliyini aradan qaldırır, uşağın özünə qulluğunu öyrədir və əşyalara toxunaraq təması, duyğuları inkişaf elətdirir. Bu çox vacibdir. Bəli. İcazə vermək lazımdır ki, onları normal şəkildə eləsin. Ən balacamız 1 yaş 9 aydadır, maşallah, sərbəst sözü su içir və yeməyini yiyir. Yəni, artıq ona müdaxilə olunmur maşallah, ki, bu yetməlidir. Bu cür olanda, bilirsiniz, uşaqların mədəsində problem yaranmır. Biz bilirik ki, analar nə qədər məcbur yemək verirsə, uşaqların mədəsində o qədər problem yaranır. Çünki sinir sisteminə birbaşa təsir edir. Onların psixologiyasına mənfi təsir edəndə isə o birbaşa bizim mədəmizə təsir edir. Və deməli ki, orqanizm ümumilikdə yemə pozuntusundan əziyyət çəkərkən valideynin məcburi davranışı müəyyən travmalara səbəb ola bilər. Bayaq biz uşaq bezlərindən yaxa qurtulmadan danışdıq və onlar sözsüz ki, birbaşa olaraq həm psixoloji, həm cinsi sferaya birbaşa olaraq problemlər törədir. Mən nəyi soruşmaq istəyirəm? Ümumiyyətlə, neçə yaşında bu? Biz bayaq əmziklərdən danışdıq ki, bir yaşına qədər atmaq labüddür. Bəs əmziklər qaldı bir kənara, uşaq bezləri? Artıq 6 ayından sonra biz uşaqları, onların müəyyən avadanlığı var, orada otuzdurmalıyıq, evet. Öyrətməliyik daha doğrusu. Onların gözünün qarşısına qoya-qoya onları adaptasiya eləməliyik o vəziyyətə. Bir yaş yarımında artıq uşaqlarda uşaq bezindən azad olma mütləq lazımdır. Dediyimiz oral dövrün inkişafı gedir bu dövrdə və uşaqlarda cinsi yetişkənlik də inkişaf etdiyinə görə uşaq bezləri mane olur. Mən buradan, o uzun bir prosesdir, amma valideynlərimə söz vermişəm ki, mən Instagram səhifəsində mütləq uşaq bezinin necə çıxmalıdırlar. Qısqanc deyiləm bunu, ifadə eləyəcəm. Yaxşı olar ki, ya psixoloq Ramida ya da inci psixoloji reabilitasiya Instagram səhifəmizi izləsinlər. Mən elə bu günləri o postu hazırlayacağım, qoyacağım ki, uşaqlar, analar ən çox əziyyət çəkdiyi uşaq bezindən necə xilas ola bilərlər. Bu cəmi analardan bir həftə vaxt istəyəcək ki, əziyyət çəksinlər. Bir həftədən sonra düşünürəm ki, mənə çox sağ ol analar deyən ana olacaqdır. Onlardan da bir mən olacağım inşallah. İnşallah. Mütləq. İnşallah. Və mən danışmaq istəyirəm inci psixoloji reabilitasiya mərkəzindən. Nəyə görə? Çünki əvvəl məsələn mərkəzin, sizin bundan öncəki mərkəzin adı sırf psixoloji mərkəzi idi. Amma bu artıq həm də reabilitasiya dövrüdür ki, nədən sonra reabilitasiya və yaxud da nədən əvvəl reabilitasiya? Bilirsiniz, təkcə psixoloji mərkəz bir istiqamətdə inkişaf deməkdir. Bəli. Və burada reabilitasiya deyərkən artıq kompleks müalicələr nəzərdə tutulur. Kompleks müalicələr həm uşaq serebral iflicində, həm autizm spektr pozuntusu, Down uşaq, günəş uşaqlar deyirik onlar. Psixi inkişaf ləngiməsi, bir sözlə, atipik və tipik uşaqlar və böyüklərə xidmət edən bir mərkəzdir. Hı-hı. Yəni, təkcə uşağımız, mərkəzimiz uşaq mərkəzi deyil, yeniyetmələr, abituriyentlər, böyük insanlar belə 2-dən 80 yaşa əhatə eləyir. Bütün yaş dövrləri üçün bütün belə deyək, prosedurlar tətbiq olunur. Və onu da qeyd edim ki, müəyyən uşaqlar var ki, orada prosedurlar bir neçə ardıcılıqla və həftə ərzində bir neçə saatlarla davam etməlidir. Tutaq ki, autizm uşaqları 40 saat dərs keçirməlidir, təlim almalıdırlar. Bunun üçün təkcə psixoloji dərs yetərli deyil. Deməli, onlar loqoped də müdaxilə etməlidir, pedaqoji dərs olmalıdır, müalicəvi idman, fizioterapiya dediyimizdə, hətta gimnastik dərslərdə, rəqs dərsləridir, rəsim dərsləridir və bizim mərkəzdə yox, heç nə yoxdur. Hər şey var, bütün istər kurslarımız var, istər də reabilitasiya yönümlü bütün hər şey var. Bu yönümdən reabilitasiyaya daha çox üstünlük verdik ki, əmin olsun valideynlər ki, gələrkən artıq hər biri öz işinin ixtisası olan və mütəxəssisi olan insanlarla qarşılaşacaqlar. Və onu da qeyd edim ki, diaqnostikanı mən özüm edirəm. Heç bir mütəxəssisimi hələ etibar edə bilmirəm. İlk olaraq özünüz. Bəli, çünki bilirsiniz, diaqnostika bizim ən yaralı yerimizdir. Bəzən olur, valideyn gəlir, bir neçə yerlər gəzib, amma hələ də uşağın diaqnostikası yoxdur. Bu diaqnoz qoyulmadan uşağın problemin üzərində işləmək olmaz. Proqram əsasında işləmək olmaz. Sırf ondan sonra, diaqnoz təyin olunandan sonra proqram əsasında qurulur ki, bu uşaqdan hansı işlər görüləcək. Və mən
son sualımızı ünvanlamaq istəyirəm sizə. Ümumiyyətlə, uşaqların psixoloji inkişafının ləngiməsinə səbəb olan hansı amillər olur? Birinci genetik amillərdir. Bunu mütləq vurğulayacağıq. Həqiqətən də genetik götürülürmü, doktor? Bəli, ümumiyyətlə, bütün xəstəliklərin fonunda genetik amillər biz birinci götürürük. Ola bilər onun anasında deyil, atasında deyil, amma mütləq iki nəsil, üç nəsil sonra var. Bunun üçün də hamilə xanımlar hamiləliyinin 26-cı və 32-ci həftəliyində mütləq genetik test versələr daha yaxşı olar. Çünki genetik problemlərin çoxu orada o analizlərdən cavabı çıxır. Və ondan sonra valideyn daha yaxşı bilir ki, mən uşağım dünyaya gələndən sonra hansı formada mən bununla məşğul olmalıyam. İkinci məsələ, ananın hamiləlik vəziyyəti faktoru, yəni stres, gərginlik, qorxu, travma, həyəcan pozuntusu, bunlar da səbəb olan amillər. Üçüncü, ailədə sağlam psixoloji iqlimin olmaması. Bura boşanma da daxildir, böyük nükleer ailə deyirik biz ona, atalı, analı, yəni qaynanalı, qaynatalı ev deyirik. Çox insanlar yaşayan evlərdə də çox ciddi problemlər yaşanır bu günləri. Ekoloji vəziyyət, gigiyenik vəziyyət, qidalanma vəziyyəti hər bir şey təsir eləyir. Bəli, bütün nüansları bugün geniş detallı şəkildə danışdıq. Bizim təxminən neçə dəqiqəmiz qalıb, hörmətli rejissorumuz? Nə yenilik var? Aha. Buyurun, onu qeyd etmək istəyərdim ki, artıq 2 dekabr dünəndən başlayaraq 14 dekabra qədər həm yeni ili və ən çox da qələbə bayramı münasibətlə, bizim qələbəmiz münasibətilə ödənişsiz diaqnostik dəyərləndirmə günləri eləmişik. Təkcə bunu psixologiyada deyil, loqopedik yoxlama, müalicəvi idman, pedaqoji yoxlama, yəni kimin problemi varsa, hələ də problemini, uşaqlarındakı problemi aşkara çıxarda bilməyiblərsə, dəqiq diaqnoz ala bilməyiblərsə, buyurub bizim mərkəzə gələ bilərlər. Mərkəz amma rahat yerdə yerləşir. Qara-qara düz yaxınlığıdır. Bəli, metronun düz yaxınlığıdır. Lap yaxındır. Çox rahat bir vəziyyətdədir. 12 və 32 sayılı məktəblər üzbəüzdür. Əla, diaqnostika dediyimiz zaman həm loqopedik, həm psixoloji bəli, yoxsa? Bəli, hər biri. Loqopedik diaqnostikada olacaq, psixoloji diaqnostikada, müalicəvi idmanla bağlı da, yəni uşaqda hansı tam təmənnasız olacaq. Bəli. Bunu bir daha qeyd edək, hansı tarixdə? 2 dekabr, 10 dekabr aralığında, yəni 2 həftə müddətində bunu nəzərdə tutmuşuq. Ən çox da qələbə bayramına biz də istəyirik ki, öz töhfəmizi verək. İkinci ən böyük aksiyamız, mən elə başa düşürəm ki, bunu hər bir vətəndaş öz gücü nəyə çatırsa onu etməlidir. Əlbəttə. Çünki də biz də arxa cəbhədə xidmət göstəririk və ön cəbhədə xidmət göstərən insanlara canımız, qanımız bahasına necə ki, onlar bizə bu sevinci yaşadıblar, biz də əlimizdən gələn köməyi onu etməliyik. Şəhid ailələrinə və qazilərə hal-hazırda əskərlikdə olan, yəni əskəri xidmətdə olan, ön cəbhədə olan əskərlərimizin ailəsinə tam təmənnasız psixoloji, loqopedik, istər uşaqlarına, istər ailənin digər üzvlərinə, hər hansısa bir psixoloji əziyyət çəkirlərsə, psixoloji cəhətdən əziyyət çəkirlərsə, nə problemləri varsa, biz öz qapılarımızı üzlərinə açmışıq ki, ən azından vətəndaşlıq borcumuzu bunu yerinə yetirək. Biz yadımdadır ki, müharibə dönəmində belə bir efir elədik və tam təmənnasız şəhid ailələrinə, qazilərimizin özlərinə, ailələrinə, eyni zamanda əskərlərimizin ailələrinə tam təmənnasız yardım. Həqiqətən də siz fəaliyyətə başladığınız gündən, elə insanlar oldu ki, müharibə dönəmində bu kampaniyanı başladılar, amma siz fəaliyyətə başladığınız gündən bugünə qədər, eyni zamanda hər zaman da bu kampaniyanı eləyirsiniz. Yəni, ömürlü bir kampaniyadır ki, bizdə hər cəbhənin doğrudan da öz əskəri var. Ön cəbhənin əskərləri olardı, onlar öz şücaətlərini göstərdilər və biz arxa cəbhə olaraq bu cür öz şücaətimizi göstəririk. Və son olaraq, belə deyək də, istər pandemiya ilə bağlı, istər digər mövzularla bağlı, qış mövsümündə adətən depressiya daha çox insanların qapısını tez-tez döyür ki, gəlmək istəyirəm. Onlara, yəni hələ depressiya daha çox düşməyə meyli olan insanlara nə kimi tövsiyələriniz var? Mən onunla bağlı bu yaxınlardan bir informasiya vermişdim, məlumat vermişdim. Ümumiyyətlə, hər bir şeydə biz birinci özümüzə baxmalıyıq, öz vəziyyətimizə baxmalıyıq. Ola bilər, bugün hava yağışlıdır, amma onun bizim əhval-ruhiyyəmizə heç bir təsir olmamalıdır. Çünki həyat öz axarı ilə gedirsə, biz öz sağlam psixoloji durumumuzu saxlamaq üçün özümüzü ayaqda saxlamağı bacarmalıyıq, zövq almağı bacarmalıyıq. Ola bilər, insan desin ki, nədən zövq alım? Mənim ətrafımda elə bir insan və yaxud da elə bir hadisə baş verir. Bu mümkün olan bir şey deyil. Mütləq ki, işığın gələn bir tərəfi, günəşin saçdığı bir yer var. Ora baxmaq lazımdır, ora odaqlanmaq lazımdır. İnsan öz gələcəyi ilə bağlı özünü daimi hədəfdə hiss eləməlidir. Mən hansı hədəfi seçirəm özüm üçün, nələr etmək istəyirəm, nələrə qadir olmaq istəyirəm. Ümumiyyətlə, həyatı necə görmək istəyirəm? Həyat bizim bir güzgümüzdür. Biz o güzgüyə baxarkən hansı sifət cizgilərimizlə baxacağıqsa, hansı emosiyalarına baxacağıqsa onu quracağıq. Empati qurmağa çalışacağıq.
çalışsınlar insanlar. Ünsiyyətdən qaçmasınlar. Ola bilər pandemiya dövründə insanları görmürük kim bir anlayış. Amma bu günləri informasiya texnologiyası o qədər inkişaf edib ki, biz istədiyimiz nəticələri əldə etmək üçün onlardan belə yararlana bilərik. Vaxtımızı, zamanımızı dəyərləndirə bilərik. Mənə elə gəlir ki, bundan qaçınmasalar və özlərini qorxudaraq deyil də, sadəcə olaraq müəyyən qaydalara, tətbiq olunan qaydalara ciddi əməl edərək biz həyatımızı çox gözəl yaşaya bilərik. Çox dərin təşəkkürümüzü bildiririk Ramidə xanım. Hər zaman sizin çox gözəl çıxışınız oldu. Və hörmətli izləyicilərimiz, nəzərinizə çatdıram psixoloji üzrə fəlsəfə doktoru, İnci Psixoloji Rehabilitasiya Mərkəzinin rəhbəri Ramidə Oktayqızı bu gün bizimlə bərabər idi. Tezdən olan ailəsinin bir üzvü. Mən bunu könül rahatlığına deyə bilərəm. Və sonda təşəkkürümüz var. Təbii ki, Günnarın da, mənim də bugünkü gözəl pencəklərimizə görə təbii ki, Fayda Tikişev, Nəcəri müəllim, Gülə xanım, Elxan ustalarınız qolunuz var olsun. Hər zamanki kimi olduqca mükəmməl və gözəl pencəklər. Təşəkkürlər. Təşəkkürlər Fayda Tikişevinə və qeyd eləmək istəyirəm ki, Ramidə xanım Oktayqızına da əlaqə saxlamaq istəyirsinizsə, son olaraq əlaqə nömrələrini qeyd edeyim ki, 055-365-1020, 055-365-1020 telefonları vasitəsilə 2 dekabrdan 14 dekabra qədər tam təmənnasız diaqnostikadan siz və övladlarınız da yararlana bilərsiniz. Bugünlük proqramımız burada öz işini yekunlaşdırır və Cavidan Fatih'in ifası ilə də proqramımızı yekunlaşdırırıq. Buyurun dostlar. Resimler, hayaller, paramparça senin de gözlerin uzaklara öylece dalmıyor mu hiç söyle. Resimler, hayaller, paramparça senin de gözlerin uzaklara öylece dalmıyor mu hiç söyle. Kimi haklı, kim suçlu bir galip ararken yitirdik. Hikayemiz böyle. Ne biliyorsun kim güler sonunda? Bir ömür boyu yalnızlık galip belki de. Sana kalmaz kime kalmış ki bu malla mülkle kandıran dünya oynak böyle. Değişiyorsun yitiriyorsun sen bizi günden güne. Resimler, hayaller, paramparça senin de gözlerin uzaklara öylece dalmıyor mu hiç söyle. Resimler, hayaller, paramparça senin de gösterin uzaklara öylece dalmıyor mu hiç söyle. Hikayemiz böyle. Ne biliyorsun kim güler sonunda? Bir ömür boyu yalnızlık galip belki de. Sana kalmaz kime kalmış ki bu malla mülkle kandıran dünya oynak böyle. Değişiyorsun yitiriyorsun sen bizi günden güne. Resimler, hayaller, paramparça senin de gözlerin uzaklara öylece dalmıyor mu hiç söyle. Resimler, hayaller, paramparça senin de gözlerin uzaklara öylece dalmıyor mu hiç söyle.